Salam, axşamınız xeyir olsun. Hörmətli həmkarlar, hər birinizi xoş gördük. Bugün sizlə maraqlı bir canlı yayımız olacaq. Canlı yayıma başlamışdan öncə ilk öncə sizdən xahişim canlı yayımı paylaşın və canlı yayımı paylaşın və eyni zamanda dostları da dəvət edin. Burada nəsə avtomatik mesajdır. Niyə metodiki iş təşkil olunmur? Yəqin ki, tez-tez müasir metodist layihəsi ilə bağlıdır da. Sistem özü də bilir ki, təhsildən danışırıq. Belə, sizinlə dediyimiz kimi, son zənglə bağlı mütləq yeni təlimat göndərib məktəblərə. Bunu müzakirə edəcəyik. 201 nömrəli məktəbdə baş verən məktəb direktorunun şantaj yolu ilə müəllimləri bir-birinə qarşı qoyması ilə bağlı müzakirə aparacağıq. Və mən mən indi bir neçə dəqiqədən sonra canlı yayımın linkini paylaşın. Paylaşmaqda siz də dəstək olun. Son zənglə bağlı bir neçə yeni təlimatı şərh edəcəyik. Eyni zamanda 201 nömrəli məktəbdən səsi yayılan və geniş rezonans doğuran Lalə müəllimə ilə, o cümlədən Lalə müəlliməyə qarşı, Lalə müəlliməni məktəbin əvvəlki tədris işləri üzrə direktor müavini Svetlana müəlliməyə qarşı şantaj yolu ilə təhrik edən məktəb direktorunun əməllərindən danışacağıq. Düşünürəm ki, Azərbaycan məktəbi doğrudan da Azərbaycan məktəbi bugünkü günü o qədər faciəvi və ürək ağrıdıcı bir vəziyyətə gəlib çatıb ki, biz məktəb direktorlarını müəllimlərin müəllimi bilirdik və eyni zamanda məktəb direktorunun davranışı, vizyonu bütün məktəbin demək əhatə edirdisə, amma bugünkü gündə çox təəssüf olsun ki, bizim bəzi məktəb direktorlarının addımları və onların əməlləri məktəbə və müəllimə qarşı nifrət hissini oyatmaqdan başqa bir şey deyil. O baxımdan təəssüf etməmək mümkün deyil və çox maraqlıdır ki, bu cür əməllərə yol verən həmin məktəb direktorları məhz son dövrlər Emin Əmrullayev və Elnur Əliyevin layihələrinin demək məhsulu olan məktəb direktorlarıdır. Digər bir tərəfdən və bunlar təlimçilər arasından seçilmiş məktəb direktorlarıdır. İndi bütün məktəb direktorlarının, bütün təlimçilərin haqqına da girmək olmur, amma reallıq budur. Reallıq budur ki, Azərbaycan təhsilində nələrsə yolunda getmir. Azərbaycan təhsilində vəziyyət yaxşı deyil və bu vəziyyətin bu yerə gəlib çatmasına yeganə səbəbkar Emin Əmrullayev artıq Azərbaycan təhsilini idarə etmək halında deyil. Ola bilsin ki, sağlamlığı ilə bağlı problemi var, ola bilsin ki, psixi və ruhu durumu ilə bağlı problemi var. Hər nəsə Allah köməyi olsun və ondan öncə Allah Azərbaycan təhsil ictimaiyyətinə kömək olsun. Azərbaycanın təhsil sistemində çox böyük xaotik bir vəziyyət yaranır. Nə baş verir? Niyə bu qədər özbaşınalıqdır? Niyə kim nə istəyir onu edə bilir? Niyə idarə etmə sistemi bu qədər labirint sistemə düşdü? Niyə xaotik vəziyyət yaranıb? Necə ola bilir ki, ölkənin təhsil sistemi idarə olunmaz haldadır və baş verənlərin hamısında, yəni, hamımız görürük ki, vəziyyət nə yerdədir, nə baş verir, niyə belə oldu, niyə bu vəziyyətə gəlib çıxdıq, necə oldu ki, Azərbaycan müəllimi bu dərəcədə ağır duruma düşdü və yaxud da Azərbaycan məktəbi bu qədər ağır duruma düşdü.
Bunun səbəbləri nə ilə bağlıdır? Yəni bütün bunları biz sizlə birlikdə müzakirə etmək istəyirik və düşünürəm ki, burada əsas məsələ bizim demək təhsilin idarə edilməsində çox anlaşılmaz bir vəziyyətin yaranmasıdır. Bu baxımdan mən paylaşımları bitirdim indi. Bəli, bu baxımdan vəziyyəti müzakirə eləmək lazımdır və ən əsası isə reallıq ondan ibarətdir ki, bu Azərbaycan məktəblərinin, Azərbaycan təhsilinin hər gün biabırçı videolar, səs yazıları paylaşdığı bir dövrdə bir şad xəbər vermək istəyirəm, dırnaqarası da olsa. Demək, Təhsil İnstitutu, hansı ki Elnur Əliyev orada rəhbərlik edir, hansı ki Emin Əmrullayevin şərikidir və demək, Təhsil İnstitutu müasir metodist layihəsini artıq 3 ayda ikinci dəfədir ki elan edirlər, yeni müsabiqə keçirirlər və deyilənə görə müasir metodist layihəsinə təqribən 7 milyon manat vəsait ayrılıb. O 7 milyon manat vəsait artıq bilirsiniz ki, may ayıdır, 5 ay artıq bitib və bu vəziyyətdə demək bu pulu silmək lazımdır, həll eləmək lazımdır. Bax, məsələ odur. Mən eyni zamanda digər bir platformadan da canlı yayıma çıxmaq istəyirəm, nəsə alındıra bilsəm. İlk növbədə Sonza ilə bağlı Məktəbəqədər Ümumi Təhsil üzrə Dövlət Agentliyinin təlimatı gedib məktəblərə. Təlimatı gedib və nəticə nədən ibarətdir? Təlimatla bağlı sizi tanış edirəm bəzi nüanslarını. Mən deyəndə ki, Emin Əmrullayev və onun komandası illərlə təhsil sistemində olmasından asılı olaraq təhsilin təsindən belə xəbəri yoxdur, anlayışları yoxdur. Bu insanlar hansı düşüncə ilə təhsil idarə edirlər və niyə təhsildədirlər, hələ özləri də bilmirlər, valla mən də bilmirəm, siz də bilmirsiniz. Məsələ ondadır ki, demək, Eşqi Bağırovun imzası ilə məktəblərə belə bir təlimat gedib, Sonza ilə bağlı, dövlətlə birbaşa tabeliyində olan və təsəvvür edirsiniz, burada regional təhsil idarələrinin və birbaşa tabeçiliyi olan məktəblərlə bağlı. Demək, Eşqi Bağırovun imzasını, yəqin ki, Eşqi Bağırov oxuya bilir də, yazıb oxuya bilir və demək, Eşqi Bağırovun imzası ilə orada yəqin ki, onun qabağına qoyulan sənədə diqqət edibsə, bu yazılır ki, məktəb direktorları baxır mənə, yəqin ki, bundan sonra da baxacaqlar. Demək, birinci şagirdləri və bir də 11-ci sinif şagirdləri, bir də onların valideynləri, kimlər iştirak edə bilərlər? Birinci sinif şagirdləri, bir də 11-ci sinif şagirdləri. Təhsil İdarə Etmə Orqanının, MÜTDA-nın, Elm və Təhsil Nazirliyinin, regional təhsil idarələrinin nümayəndələri, asayişi qorumaq üçün əvvəlcədən müəyyən olmuş polis nümayəndələri, yerli icra hakimiyyəti orqanları nümayəndələri, şəhid ailəsinin üzvləri, qazilər və məktəbin ictimai-sosial həyatında xüsusi rolu olan valideynlər. Əvvəla bu şəhid ailələrinin adından o qədər iyrənc vəziyyətdə istifadə edirlər. Siz bilirsiniz hər halda, yəni bizim ailədən də Mehman şəhid olub, mən özüm də 17 yaşımdan döyüşmüşəm və mən üzümü tuturam bu Emin Əmrullayevə, o psixi xəstə Elnur Əliyevə və yaxud da ki, xüsusi dırnaqarası xüsusi təminatda oxşayan Eşqi Bağırova üzümü tuturam. Bu şəhid ailələrinin adına nə qədər alver eləyəcəksiniz? Ayıbdır siz. Və hara gəlir, bir də ümumiyyətlə cəmiyyət olaraq biz hara gedirik? Bu şəhid ailələrinin adına bu qədər alver eləmək, bəzən göstərir. Dönər butkasında da yazılır ki, şəhid ailələrinə pulsuzdur. Əvvəla buradan üzrü tuturam Emin Əmrullayev və Elnur Əliyevə və onların küncə sıxışdırdığı və belə deyək də, tutuquşu qəfəsində oynatdığı Eşqi Bağırova.
son zəng tədbiri, əvvəla bir baxın görün nə vaxtdan keçirilir. Son zəng tədbiri niyə keçirilir? Siz oxudun da bir bunu. Baxın başqa ölkələrdə necə keçirilir bu. Bizim üçün deyim ki, bizi izləyənlər son zəng tədbiri 1920-ci ildə keçmiş seyirdə ilk dəfə başlayıb keçirilməyə və buraxılış, bu son zəng yox, buraxılış günü olur. Buraxılış günü cənab Əmrullayev, Allah köməyin olsun, Allah şəfa versin, Elnur Əliyev, nə deyim, Allah köməyin olsun və yaxud da nə deyim, Eşqi Bağırov. Demək, son zəngin mahiyyəti nədir? Bir oturun bunu düşünün. Bir oturun bunu düşünün ki, son zəngin mahiyyəti nədir? Niyə son zəng keçirilir? Mən arada hissənmək yox, bəzən emosionallıq edib deyirəm ki, bunlar taxta başdır. Yəni, taxtadan bəzən səs gəlir. Adam 5 ildir təhsil naziridir. 5 il təhsilin üstündə direktor işləyib. Bir 3 ildə sektor müdürü, şöbə müdürü, daha yer qalmayıb da, vəzifə qalmayıb təhsil nazirliyində işləməsin. Hələ insanlar başa düşmürlər ki, son zəng ayrı şeydir, buraxılış günü, məzun günü ayrı şeydir. Danışanda deyirlər ki, Emin Əmrullayevin bir sözü var, deyir ki, mən ingilis dilini bilməyəni bir dəfə yazışma vardı. Mən orada yazdım, onun yazısının altındakı və bu vəziyyətlə Azərbaycan təhsilini Biləcərdən o yana keçirdə bilməyəcəksiniz. Emin Əmrullayev də öz çıxışında yazdı ki, yazısında yazdı ki, ingilis dilini bilməyən eksperti, mütəxəssisi də mən Biləcərdən o yana mütəxəssis kimi saymıram. İstəsə verirsiniz. Bu insanların anlayışında ingilis dilini bilmək ən böyük pikdir. İngilis dilini bilirsənsə, təhsili idarə edə bilərsən. Səni ingilis dilinə öyrədən Sorosdur. Sorosun pulu ilə oxumuşsan, Sorosun çörəyi ilə böyümsən, bu gün də Sorosun sənə verdiyi tapşırıqla bu cəmiyyəti dağıdırsan. Bu açıq məsələdir. Eyni zamanda Soros fondunun əli ilə maliyyələşən qeyti və digər təhsil alanları da təhsildə yerləşdirmişsən. Sənin missiyan budur. Bununla öz yerində. Son zəng ayrı anlayışdır. Yəni, ingilis dilini bilməklə deyil. Məzun günü ayrı anlayışdır. Bunu boş kafanıza töşlədilmişkən salın ki, bu son zəng tədbiri, bu tədris ilinin son zəngidir. Məzun günü, onda əmr edin, son zəngi ləğv edin. Yazın ki, məzun günüdür. Hə, ancaq 11-ci siniflər iştirak edə bilər. 9-cu siniflər iştirak edə bilər. Çünki bunlar da umum orta təhsil səviyyəsindən məzundurlar. Və burada da yalnız onların valideynləri iştirak edə bilər. Rəsmi dəvət olunmuş qonaqlar iştirak edə bilərlər. O cümlədən də onları təbrik etmək üçün birinci sinif uşaqlarından istifadə olunub bilər. Bu imza sizin, yəni hansısa nikah kağızına və yaxud da digərə atdığınız imza deyil. Bu sizə dövlətin verdiyi səlahiyyət daxilində atdığınız imzadır. Siz dövlət adından imza atırsınız. Heç olmasa bunun məsuliyyətini dərk edin. Bax, maraqlısı budur. Yəni, bunlar təbii ki, bugün axtarsan Eşqi Bağırovun hansısa bir hərbi xidmət keçməyi ilə bağlı maraqlıdır. Və yaxud da Emin Əmrullayevin, və yaxud da indi Elnur Əliyev zaten görünür ki, bu sağlamlıq imkanları məhdud olan adamdır. Allah şəfa versin və yəqin ki, elə uyğun diaqnoza görə də belə deyək də orduya çağırılmayıb. Amma reallıq odur ki, hə, siz ancaq şəhid ailələr və qaziləri, bəs o cəmiyyətdə olan, deyək ki, o ərazidə olan çalışma yaş həddinə çatmış müəllimlər, o cəmiyyətdə olan ziyalılar, əmək insanları, ayrı-ayrı peşə üzrə tanınmış insanlar, bunlar insan deyil sizin gözünüzdə.
Yenə təkrar edirəm. Biləsiniz, son zəng ayrı anlayışdır. Son zəng ayrı, məzun günü ayrı anlayışdır. Heç olmasa yanınızda bir-iki nəfər təhsillə, ağızca anlayışı olan şəxs saxlayın da. Mavin saxlaya bilmirsiniz, başa düşürəm. Şəkər zavodu, spirt zavodu, şərəf zavodu, nə bilim, qaz zavodu, sokar. Olsun, heç olmasa köməkçilər bu. Köməkçilərdən bir-iki nəfər heç olmasa adamlar saxlayın ki, hansı ki sizə təhsildən arada A-dan, B-dən, Z-dən bir məlumat versinlər. Son zəng tədris ilinin son zəngidir. Necə ki, tədris ilinin əvvəlində əmr verirsən ki, birinci dərslər hansı mövzuya həsr olunsun, son zəng də budur. Və mən üzümü açıb bunlara deyirəm ki, bir açın gözünüzü baxın, Təhsil Nazirinin 1 may 2014-cü tarixli 522 nömrəli əmri ilə şagirdlərin sinifdən sinifə keçirilməsi qaydaları təsdiq olunub. Həmin qaydalarda konkret göstərilib ki, tədris ilini 3 gün qalmış artıq qiymətləndirmə bitdi. 14 iyun tədris ilinin bitən günüdür. Bu son zəng tədbiridir, tədris ilinin son zəngidir. Əgər sən biraz anlayışın olsa təhsildən, tədris ilinin birinci günü dövlət bayrağı məktəbdə qaldırılır. Tədris ilinin sonuncu günü dövlət bayrağı endirildi. Bitdi tədris. Məzun günü nədir? İndi yaxşı. Tədris ilində məktəbdə bir dənə birinci 11-ci siniflər olmuşdu. Bəs ümumorta sinif? Hələ də sizin o boyda anlayışınız yoxdur ki, Azərbaycanda hal-hazırda bağlaya getdiyiniz ümumi təhsil məktəblərinin burada bir 25-30% ümumorta məktəblərdir. Bəs ümumorta məktəblər yaxşı. Ümumorta məktəblərdə neyniyək? Ümumorta məktəblər neyniyək bəs? Orada məzunlar 9-cu sinifdir. Təlimat o qədər yarımçıqdır, o qədər savadsız, o qədər səriştəsiz, o qədər belə düşüncəsiz, bunları hardan tapıb gətiriblər, necə tapıb gətiriblər? Azərbaycan cəmiyyətinin, Azərbaycan xalqının belini necə qırırlar bunların əli ilə? Şəxsən mən düşünürəm ki, Emin Əmrullayev, Elnur Əliyev o sağlamlıq imkanlarına görə, çünki onun psixi durumu yerində deyil, onu məktəbə, uşaq yanına buraxmaq olmaz, uşaq müəssisəsinə buraxmaq olmaz. Lap elə eşki bağırıb, heç olmasa bir sinifi idarə edə bilir, sinif rəhbərliyini bir tədris ili boyunca yoxud, bir yarım il boyunca idarə edə bilərlərmi? Maraqlıdır mən. Bir yarım il boyu Eşki Bağırov, onun ətrafında olanlar, Eşki Bağırın ətrafında orada yoxdur, hamısı bütün vəzifələri Elnur Əliyevin adamları da orada. Və yaxud da Emin Əmrullayev heç olmasa bir sinifi bir yarım il boyu sinif rəhbərliyi edə biləcək qabiliyyətdədirmi? Mənə çox maraqlıdır. Mən o qabiliyyəti bunlarda görmürəm, o bacarığı bunlarda görmürəm. Bu reallıqdır. Bu bir mənalıdır. Və son zənglə bağlı verilən təlimat bunların özlərinin bir daha təhsildən nə qədər anlayışı olmadığını göstərir. Yenə təkrar edirəm, son zəng ayrı anlayışdır, məzun günü ayrı anlayışdır və bu təlimat bir daha Azərbaycan təhsilinin nə qədər acınacaqlı və bədbəxt günündə olduğunu göstərir. Çünki bugün Azərbaycan təhsilini idarə edən şəxslərin təhsillə bağlı yaxından uzaqlı heç bir əlaqəsi yoxdur. Mən tez-tez dediyim bir söz var, yenə də o sözə qayıdıram. Meşədən bir ayını tutub 3 ay ərzində qəfəsə salırlar. Bəli, xeyri onu öyrədirlər. Bu insanlar 10 ildən çoxdur təhsil sistemindədirlər. Hələ də təhsil sisteminin bir xırda elementinə adı bir kiçik bacarıqlardan anlayışı yoxdur. Bu da məsələnin başqa bir tərəfi. Keçirik ikinci məsələyə. Yəni, biləsiniz ki, bu son zənglə bağlı təlimat, bəli, Emin Əmrullayevin
təhsil naziri olduğu dövrdə Eşqi Bağırovun, yəni onu da məcbur edirlər. Eşqi Bağırovun yaxından uzaqdan təhsillə ümumiyyətlə anlayışı yoxdur. Heç əlaqəsi yoxdur. İndi o Emin Əmrullahgil ingiliscə bilir, bu bədbəxt heç o ingiliscə də bilmir. Və məsələ odur ki, orada müddədə FETÖ-çülərlə solçular arasında mövqe müharibəsi gedir və vəziyyət nə yerdədir, bunu hamı bilir. Ölkənin ali idarəetmə qurumlarından tutmuş, nəzarət edici qurumlara qədər bilirlər və yəqin ki, bunun bir sonu olmalıdır. Sonu olmalıdır, məsələ bu deyil. Gəlirik 201 nömrəli məktəbdə baş verənlər. İkinci mövzumuz. 201 nömrəli məktəbdə baş verənlər, bildiyiniz videonu da böldük, harca 40 minə yaxın insan baxıb və bu nə məsələdir, necə ola bilir? Məktəb direktoru bir müəllimi şantaj eləyir, sıxışdırır ki, sən demək, başqa bir müəllimin üzünə durmalısan. Nə baş verir? Hər halda yəqin ki, gördünüz. Mən hər iki müəllimlə birbaşa sizi bugün əlaqələndirəcəm, müəllimlərlə danışacağıq. Əvvəla səsi yayılan Lalə müəllimədir. Səsi yayılan Lalə müəllimədir və həmin müəllimə demək, qoy araşdıraq, bir dəqiqə üzr istəyirəm. Səsi yayılan 201 nömrəli məktəbdən gedir. Əvvəla 201 nömrəli məktəbin direktoru vaxtı ilə Gəncədə ibtidai sinif müəllimi, təlimçi olub, sonra metodist, sonra necəsə paraşütlə Gəncədən birbaşa təhsil institutunda orada adi bir sıra bir əməkdaş, sonra oradan kollec direktoru, sonra da 201 nömrəli məktəbə direktor. Demək, səsi yayılan müəllimənin adı 201 nömrəli məktəbdə Lalə Şəvəqətovadır. Həmin direktor, mən də istəyirəm sizdən bir yerdə öyrənək görək, niyə o müəlliməni şantaj edir, niyə məcbur edir ki, Svetlana müəllimə deyilən müəllimənin üzünə dursun və məhkəmədə şahidlik etsin. Eyni zamanda Svetlana müəllimə ilə də burada sizi indi əlaqələndirəcəm və mən indi birinci növbədə Lalə müəllimə ilə əlaqə saxlayaq. Görək nə məsələdir, nə baş verir orada. Lalə müəllimə, salam, axşamınız xeyir olsun. Sağ olun, mən 15-də, onda siz hazır olanda mənə deyin, çünki mən canlı yayındayım, o boşlar gözləyirlər sizi. Deyirəm, görürəm, hələ mən də canlı yayındayım. Aha, çünki... Lalə mənim 15 dəqiqə vaxt istəyir və mən sizdən onda gəlin Svetlana müəllimə, hansı ki direktor məcbur edir o Lalə müəlliməni ki, Svetlana müəlliməyə qarşı müəllimləri belə şantaj yolu ilə üzünə saxlamağa çalışır. Öyrəni görək nə məsələdir orada, nə baş verir. Bunlar qarşılıqlı məhkəmədə olurlar, bildiyim qədər. Svetlana müəllimə, salam. Svetlana müəllimə, salam. Alo. Lalə müəllimə 15 dəqiqə vaxt istəyir və mən sizdən... Svetlana müəllimə. Bir dəqiqə, üzr istəyirəm. Mən istəyirəm bu müəllimələrlə qoşulaq, görək nə baş verir axı bu. Azərbaycan məktəbləri niyə bu günə qaldı? Bunların təlimçi komandasıdır da bunlar. Bunlar təlimçi komandalardır. Alo. Svetlana müəllimə, salam, axşamınız xeyir olsun. Axşamınız xeyir, Şəməli.
Mən dünən bilirsiniz ki, bir neçə gündür sizin məktəbdən bir səs yazısı yayılıb və orada Lalə müəllimə, Şəfəqətova da səhv eləmirəmsə, bir qədər öncə ona da zəng eləmişdim, dedi bir 15 dəqiqədən sonra əlaqə saxlayacaq. Maraqlıdır, nə baş verir 201-də və bu AFAQ yoxsa AFət, məktəb direktoru, müəllimləri niyə şantaj edib sizə qarşı orada demək, məhkəməyə və yaxud da polisdə iradələrinin əleyhinə olaraq izahat verməyə məcbur eləmək istəyir. Nə baş verir? Sizdən bu məktəb direktoru ümumiyyətlə nə vaxtdan o məktəb direktoru oradadır, direktordur və nə baş verib ki, orada bu müəllimləri belə qorxudaraq şantaj edir ki, digər bir müəllimə qarşı hüquq mühafizə orqanlarında izahat versinlər. Ümumiyyətlə, biraz onunla bağlı məlumat verə bilərsinizmi? Deməli, Eşrəm müəllim, mən 95-ci ildən 201 nömrəli məktəbin direktor müavini vəzifəsində işləyirəm. Təxminən 30 ilə yaxındır. Hal-hazırda da işləyirsinizmi oradan? Yox. Hal-hazırda işləmirəm, yəni təqdim edəcəm səbəblərini ki, nə ilə bağlı işləmirəm. 22-ci ilin yanvar ayında Afaq Əliyeva bizim məktəbə direktor vəzifəsi təyin olunub. 22-ci ilin yanvar ayında. Üzr istəyirəm Svetlana müəllim, o sizin məktəbə direktor təyin olunanacan harda işləyirdi? Bildiyim qədər hansısa bir kollecdə olub o direktor. Bəli. Biz də işitmişik, təxminən ki, dəqiq deyə bilmərəm. Sabir adına dedilər ki, kollecdə işləyib. Buyurun. 2002-ci ildə sizin məktəbə direktor təyin olunub. Bəli. Hardasa təxminən 5-6 aydan sonra məktəbdə demək inventarizasiya aparmaq məqsədi ilə inventarizasiya komissiyası yaratdı və məni də həmin komissiyaya sədr təyin elədi. İnventarizasiya zamanı Elşən müəllim müəyyən elədim ki, məktəbdə 70 minlik əsas vəsait yoxdur. 70 minlik əsas vəsait yoxa çıxıb. İndi üzr istəyirəm, bu Afaq xanımın gələndə ilk təzə gələndə başladı bu proses, yoxsa? Elə bilin ki, 22-ci ilin yanvar ayında Afaq xanım gəldi. 22-ci ilin yanvar ayında. 22-ci ilin avqust ayında. İnventarizasiya oldu. Bəli, 6 ayda, təxmini 6-7 aydan sonra inventarizasiya komissiyası yarandı. Yəni, mən deyə bilmərəm ki, bu kimin vaxtında yoxa çıxıb. Elə bilin ki, o əsas vəsait 17-ci ildən yoxa çıxıb. 17-ci ildə məktəbdə təmir olub, elə o vaxtdan yoxa çıxıb. Çünki bunun yoxa çıxması ilə bağlı o vaxt kimi deməli Afaq Əliyevaya öyle o dövrdə məktəbin təsərrüfat müdiri var. Başa düşdük, inventar yoxdur. Bunun sizə nə aidiyyəti var? Siz komissiyanın rəhbəri idiniz, eləmi? Bəli, mən komissiyanın rəhbəri idim və bu haqda Afaq Əliyevaya komissiya üzvlərinin imzası ilə akt tərtib elədim, akt verdik və akt təqdim elədik. Deməli 30-unda, sentyabrın 30-unda. Siz mümkün qədər lakanik danışın da, olar mı? Yaxşı, komissiya müəyyən elədi, siz müraciət elədiniz. Buna görə niyə sizdən belə düşmənçilik olsun ki? Təsadüfən deməli, iyun ayında, haradasa iyun ayında, 23-cü ilin iyun ayında həmin təsadüfən əlimə akt keçdi. Baxdım ki, aktın 53 min, inventarın deməli 53 minliyi silinib. 70 min mən deməli müəyyən eləmişdim ki, yoxdur inventar. Və deməli iyun ayında, haradasa 8 ay sonra təsadüfən həmin akt əlimə keçəndə baxdım ki, o 70 minlik inventarın... Ola bilər də, burada nə var ki? Ola bilsin təzədən yoxlama aparıla bilər. Yox, yoxlama aparılmamışdı. 53 minlik mal Afaq Əliyevanın deməli vasitəsilə silinmişdi. Afaq Əliyevanın imzası ilə silinmişdi. Yox, indi burada məsələ bilirsiniz, biraz obyektiv yanaşmaq lazımdır. Deyək ki, siz komissiya olaraq, komissiyanı yaradıb məktəbin direktoru. Komissiyada müəyyən elədi ki, təqribən 70 minlik inventar yoxdur. Və Afaq, deyək ki, məktəbin direktoru isə Afaq deyil, Həsəndir, Əlidir, Vəlidir, Fatmadır. O da aydınlaşdırıb, sonra bilir ki, illərlə istifadə olunmuş müəyyən, məsələn, məktəb direktorlarının ən böyük bəlası nədir?
istifadə olunan tez işlənən materialların hərəkəti cədvəlini vaxtında vermirlər. O balans şişib qalxır ora. Yəni ola bilər bu. Yaxşı, siz bir də ayırdınız, gördünüz ki 70 min düşüb onun 7 minə. 53 mini silinib. Və bununla bağlı müraciət elədim. Mənə heç bir cavab verə bilmədi və mən özüm şəxsən öz adımdan hüquq mühafizə orqanlarına müraciət elədim. Təhsil Nazirliyinə məlumat verdim. Təhsil İdarəsinə məlumat verdim. Çünki mənim təqdim elədiyim aktla o həmin aktın Afaq Əliyevanın imzası olan akt arası 10-cu gün keçmişdi. 10-cu ayın deməli 10 oktyabrında 22-ci ilin daha doğrusu 10 oktyabrında Afaq Əliyeva deməli akta imza atmışdı, 53 mini silmişdi. Təsəvvür eləyin. 10 gün sonra mən hesabat verirəm ayın 30'unda, 30 sentyabrda. 10 gün sonra Afaq Əliyeva akta imza atır və həmin akta 53 min silinmə aparılır. Mal yoxa çıxır, 53 minlik. Yəni o olmayan 73 minin 53 mini silinir. 53 mini silinir, bəli. Və bilmək olar o 70 minin içərisində olmayan avadanlıqların içərisində daha nə vardı? Nələr vardı orada? Əsas kompüterlərdir, DVR'dır. Yəni birisi hamısı elektron mallarıydı. Amma özünüz də deyirsiniz ki, özünüz də etiraf edirsiniz ki, direktor gələnə qədər olmayan avadanlıqlar olub da, yox? Bəli. Yəni bu AFAD yoxsa AFAQ? AFAQ. AFAQ. Demək bu AFAQ xanım gələnə qədər həmin inventarlar olmayıb məktəbdə. Bəli. Ki aparılmışdı. Burada həmin direktorluq şey yoxdur, düzdürmü? Bəli. Aha. Və sonra da direktor da fikirləşir, ayağındadır, gələndə fikirləşməyib, inventarizasiya aparılmayıb. Bunun bir nöqsədi nədir? Elm və Təhsil Nazirliyi və yaxud da ki... İnventarizasiya aparılıb, hər il aparılıb. Yox, aparılır noyabr ayında, dekabr ayında, düzdürmü? 17-ci ildən 22-ci il mən olduğum tarixə kimi hər il inventarizasiya aktı var məktəbdə. Hər il Təhsil İdarəsinin mühasibatlığın nümayəndələri ilə inventarizasiya aparılır. Həmin inventarizasiyada indiyə qədər göstərilmişdi ki, o inventarlar məktəbdədir. Bəli. Amma reallıqda məktəbdə olmayıb. Bəli. Mən yoxladığım zaman məktəbdə olmadı və sonda deməli Təhsil İdarəsinin nümayəndələri də gəldi. Mənimlə birlikdə deməli məktəbi gəzdik. Onlar da təsdiq elədi, əvvəl boyunlarına almırdılar. Sonra təsdiq elədilər ki, bəli, doğrudan da 70 minlik çatışmamazlıq var. Və bu haqda məktəbin təsərrüfat müdürü Sevil Fətəliyevan özü də izahat yazdı, boynuna aldı ki, bəli, mal yoxdur. 70 minlik mal çatmır, çatışmamazlıq var. Və bunun üçün biraz əslində bu AFAQ xanım məktəb direktoru təyin olunanda bu belə deyək, Baş Şəhər Təhsil İdarəsi, bu regional təhsil idarələrinə də aiddir ki, direktoru təyin edəndə aparın, orada inventarizasiya keçirin, məktəbi verin ona təhvil. Orada heç özləri də gəlmirlər, get sən direktorsan, uzağa bir məsələsi ya bir texniki işçi gəldi, bu direktordur. Bəli, bəli. İnventarizasiyada şəxsən mən apardığım zaman ancaq 5 dənə müəllim iştirak elədi. Onları dəvət elədik, heç bir nümayəndəsi inventarizasiya vaxtı gəlib iştirak eləmədi. Belədir. Yaxşı, bu münaqişə nədən yarandı? Niyə bu səs yazıldı? Sizlə, yəni konflikt buradan qaynaqlandı da, belə demək istəyirsiniz, həmin hadisədə. Bəli, Ersən müəllim, mən ona gəldim, müraciət elədim ki, necə olur ki, mən sizə hesabat verirəm ki, 70 min mal yoxdur. 10 günün içində siz 53 min malı silirsiniz. Halbuki qanuna görə bu barədə birinci, yəni burada oğurluq hadisəsi də baş verilmişdi. Bununla bağlı mütləq Afaq Əliyeva deməli Daxili İşlər Nazirliyinə məlumat verməli idi. Bəli. O da məlumat da olmadığı üçün mən də ona özüm də demişdim ki, Afaq xanım 70 min mal yoxdur. Gəlin qanuna uyğun olaraq bu haqda o vaxtı məlumat verək. Yəni o da sözün düzü mənə heç bir cavab vermədi və mən nəticədə akt əlimə keçəndə baxdım ki, qanunsuzluq baş verib, cinayət mənim nəzdimdə o cinayətdir, 53 min mal, çatışmayan mal silinib.
Bununla bağlı Elşən müəllim, mən Axı müraciətlərim bu oldu. silinməni öz başına eləyə bilməzdi. Yəqin ki, bu Bakı şəhər təhsil idarəsində kimlərlə bir yerdə eləyib də bunu, düzdürmü? Məlum məsələdir, bəli. Orada həmin o deməli işçilərin, o əməkdaşların 2 nəfər mühasibatlıqdan, mühasibatlığı buxaltır olub. Sizin mühasibatlı üzrə buxalteriniz kimdir? Təchizat üzrə. Aygün adlı bir xanım idi, Məğzuba adlı bir xanım idi. Çünki onların imzası olmadan silinə bilməz. İmzası var idi, Elşən müəllim. Onların imzası var idi. Məktəbin Afa xanımdan qabaqçı direktorunun imzası var idi. Təsərrüfat işləri üzrə bizim həm də adını çəkdiyim Sevil Fətəliyevanın imzası var idi. Yəni onların iştirakı ilə silinmə aparılmışdı. Demək, mən belə başa düşdüm ki, Svetlana xanım, bu boyda həngama oradan başlayıb ki, siz bir müəllim, bir ziyalı olaraq dövlət əmlakı uğurlanıb orada. Özdə bu DVR-lardır, kompüterlərdir, satılıb orada. Siz də biz vətəndaş olaraq dövlət əmlakının uğurlanmasını üzə çıxartmaq istəmişsiniz ki, niyə bu yoxdur? Və oğrular birləşib sizə qarşı bir belə kombinasiya qurublar. Mən belə başa düşdüm. Bəli, bəli, bəli. İndi mən sizə danışdıqca siz daha dəqiq belə məlumatlanacaqsınız. Deməli, bu haqda müəyyən müraciətimdən sonra Nazirlikdən Təhsil İdarəsinə heç bir cavab almadım. İyun ayında müraciət elədim. İyun, iyul, avqust, sentyabr ayların əvvəlinə kimi heç bir deməli mənə cavab verilmədi. Belə olduğu təqdirdə hardasa avqust ayında, deməli iyun ayında mən müraciət eləmişdim. Avqust ayında Korrupsiya Baş İdarəsinə 161 nömrəli qaynar xəttə zəng elədim. Bu haqda məlumat verdim. Mənə məlumat verildi ki, bəs işiniz icraata götürülür, sizinlə əlaqə saxlayacaqlar. Əlaqə də saxladılar. Getdim, izahat verdim. İzahat verdikdən sonra təxminən sentyabrın əvvəllərində işə çıxdım. Deməli, Elşən müəllim, işə çıxanda Afaq Əliyeva ilə bizim deməli bütün necə deyim, münasibətimiz kəskinliklə dəyişmiş oldu. Qəbuluna getdim, bir müavin kimi görüşmək məqsədi ilə məni qəbul eləmədi. Başa düşmən, direktorun, müavin direktorunun qəbuluna getməlidir. Tədris ili başlayır. Əslində o yığmalıdır, siz tədrisini təşkil eləməlidir. Yox, elə bir şey olmadı. Deməli, yaxşı, bunları başa düşdü. Bu indi dedikləriniz olub 2023-də. Bəli. Və sizi nə vaxt işdən çıxartdılar? Məni deməli dekabr ayında işdən çıxartdılar. 2023-ün dekabrında. Bəli. Nə adla çıxartdılar işdən? Nə adla çıxartdılar? Afaq Əliyeva məktəbdən 30-40 nəfərə yaxın müəllimi yığdı, təşkil elədi. Mənim haqqımda rüşvətxor kimi ərizə yazdılar Korrupsiya İdarəsinə. Güya siz müəllimlərdən pul almışsınız. Bəli, mən müəllimlərdən pul almışam. Daxili, sonra məni Bakı Şəhər Təhsil İdarəsinin güya komissiyası gəlib mənim fəaliyyətimi yoxlayıb, halbuki üzərində görməmişdim. Mənim haqqımda deməli təqdimat yazıb, arayış yazmışlar ki, Afaq məktəbdə doğrudan da rüşvət hadisəsi olub. Mən müəllimləri təhqir eləmişəm, illər boyu təhdid eləmişəm. Qurmaq elə bir çətin məsələ deyil də, təbii ki, aydın məsələdir ki, orada yazılır. Yaxşı, sizi dekabrda çıxartdılar işdən, düzdürmü? Elşən müəllim, birinci onu deyim ki, mən oktyabr ayında Baş prokuror Kəmalan Əliyevin və prezidentin köməkçisi cənab Fuad Ələkərovun qəbulunda olmuşam. Mən qəbula düşdükdən sonra hardasa oktyabrın deməli təxminən axırında 30 olmalıydı. 201 nömrəli məktəbin vəzifəli şəxsləri haqqında cinayət işi açıldı. Aha. O sizin göstərdiyiniz o faktlara əsasən. Bəli. Fakta əsasən deməli cinayət işi açıldı. Hansı maddələrlə? Cinayət Məcəlləsinin 179.2.3 və 179.2.4 vəzifə səlahiyyətlərini aşmaq ya vəzifədən sui-istifadə, vəzifə səlahiyyətlərini aşmaq, eləmi? Valla maddələri bilmirəm, məncə mənimsəməkdir. 179 vəzifə səlahiyyətlərini aşmaq olmalıdır, amma tam deyə bilmərəm. Həmin maddələrlə cinayət işi açılıb. Hal-hazırda da bu direktor haqqında, düzdürmü? Orada direktorun adı çəkilmədi, vəzifəli şəxslərin adında. İstəyirsiniz arayışdan oxuya da bilərəm.
Alo. Buyurun, konkret danışın. Cinayət işi açıldı. Bu oldu 2023, geldi 2024'den. 2024'də gəldik. Korrupsiya mənim dəfələrlə başladı yoxlamağa. Müəllimlərlə görüşdü. Məktəbdə istintaq aparıldı və mənim haqqımda deməli cinayət təqibi rədd edildi. Çünki onların dediklərinin heç biri sübut olunmadı. Hı -hı. Və deməli Hal-hazırda vəziyyət nə yerdədir? 2025'dir. O səs yeni yazılıb. Lala xanımla Afaq xanımın səsi yeni yazılıb, yoxsa? Yox, təzə yazılıb. Hardasa bir həftə 10 gün üçün. Yaxşı, bu bir həftədə niyə məktəbin direktoru müəllimi məcbur eləsin ki, şantaj eləsin ki, yoxsa sən buna qoşulmasan, bəs belə olacaq, nə bilim. Mən deməli cinayət işinə deməli deyim sizə, hardasa 13-16-cı ayda 24-cü ilin iyun ayında xitam verildi. Hansı cinayət işinə? Sizinlə bağlı qaldırılan, yoxsa onlarla bağlı? Yox, onlarla bağlı. Mən də deməli, mənə yazdılar ki, arayış verdilər ki, Hüseynova Stefan Nərman qızının əməllərində cinayət tərkibinin əlamətləri müəyyən olunmadığından cinayət təqibinin başlanılması rədd edildi. Bəs onlar haqqında, vəzifəli şəxslər haqqında da cinayət işi qaldırılmışdı. Bəli, onlar haqqında da yazdılar ki, 13-ü deməli iyun 2024-cü il tarixdə Cinayət Məcəlləsinin 73.1.2 və Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin 40.3 maddəsinə əsasən xitam verildi. Yəni dövlətə dəyən ziyan şəxslərdən tutub dövlətə geri qaytarıldı. Dəymiş ziyanı ödədilər. Bəli. Demək, sizinlə bağlı qaldırılmış onların iddiası öz təsdiqini tapmadı. Amma onlara qarşı qaldırılmış istintaq hərəkətlərində dövlətə dəymiş ziyan ödənildiği üçün istintaq hərəkətləri dayandırıldı. Bəli. Deməli, Hüseyn müəllim, və bundan sonra həmin o yəqin ki bu direktor da o məsuliyyətdə, o ödənişdə çünki qərarı bir neçə dəfə tələb elədik, mənim vəkilim də tələb elədi. Bir dənə aydınlıq gətirmək istəyirəm ki, korrupsiyanın arayışı mənə aid olan hissədə arayış əlimə keçdikdən sonra mən o müəllimləri Suraxanı, Sabunçu, Nizami, Nəsimi, Nərimanov, Xətai rayon məhkəmələrinə deməli, mənə atdıqları böhtana görə şikayət elədim. Bütün məktəb, demək 201 nömrəli məktəb, ancaq bütün günü məhkəmələrdə, polislərdədir bu direktor gələndən sonra. Səbəb də odur ki, orada bu qədər uğurluq hadisəsi olub, bunu qaldırmışsınız, eləmi? Bəli, bəli. İndi görün, yox, bilirsiniz necədir, dəyərli izləyicilər, baxın, bir müəllim məktəbdə 70.000 uğurluq olur və bu uğurluq İKT avadanlıqlarıdır və bu müəllim sırada müəllim deyil, direktorun müavinidir. Məktəb yeni təyinilmiş məktəb direktoruna məlumat verir ki, bu qədər uğurluq var. Üstündən bir qədər sonra məlum olur ki, bu 70.000-in 53.000-in çox ustalığına siliblər. Və bu da müəllimə də ayağı qalxır ki, bu necə oldu və bu qədər avadanlıqlar gedib, yoxdur filan. Və bunun bir günahı var o müəllimənin ki, vətəndaş mövqeyi göstərir. Bu uğurluqlar və əslində həmin direktora da aid deyil o uğurluqlar, ondan əvvəl ola bilər də, yəni bu cəmi qısa müddətdə gəlir. Və direktor sinəsini verib qabağa, Bakı Şəhər Təhsil İdarəsində özü ağılda və özü xarakterdə olan insanlarla əlbir olur. Dəqiq ki, cinayət əməlinə əlbir olur. Bunu başlayırlar silməyə. Dövlət əmlakının dağıdılmasından burada söhbət gedir. Və qarşılıqlı bunlar hər ikisi müraciət edirlər hüquq mühafizə orqanlarına. Demək, müavin haqqında qaldırılmış cinayət işi təsdiqini tapmadığına görə xitam verilir. Amma qarşı tərəf o əmlakın dağıdılması, bu əmlak demək ödənilir dövlət büdcəsinə və o da